bizim ev işi yaman güncəldir. İndi bilmirəm sabaha nətər olacaq. Sabah inşallah yağış Allah eləsin dayansın, küçədən çıxa bilim. Yağış sabaha küçədən dayanmasa, çıxa bilməsəm biabırçılıq var küçəmizdə, bütün evlərimizin altına su gedib. Qapımız, bacamız yaman gündədir. Yəni Allah özü rəhm eləyib, evimizin altına elə su getməyib. Allah eləsin, girməsin inşallah evin altına. Gel. Başla. Aldım sana. Şu bu ne diyor? Bir şey takmış.